Berde'de iki avtomobilin tokuşması neticesinde sürücülerden biri ölüb, digeri yaralanıb. Kanal 10 TV APA'ya istinadən xəbər verir ki, hadisə Hindax Bosumu yolunun rayonun Soğan Verdilər kəndi ərazisindən keçən hissəsində baş verib. Hərəkətdə olan Mercedes markalı avtomobilin qarşısına VAZ-21011 markalı avtomobil çıxıb. Nəticədə VAZ markalı avtomobilin sürücüsü Məmmədov Cavanşir Məstanoğlu hadisə yerində həyatını itirib. Mercedes'in sürücüsü Qarayev Nürəddin isə bədən xəsarətləri ilə Bərdə Mərkəzi Diagnostika Şöbəsinə çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Kanal 10 TV, Bərdə.